11-ci sinif şagirdi məktəbin qarşısında qətlə yetirilib. Hadisə Gəncə şəhəri Molla Pənah Vaqif adına 8 nömrəli tam orta məktəbdə baş verib. Xəsarət alan Raul Rəhimov dərhal xəstəxanaya çatdırılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Kənar bir şəxs məktəbə daxil olmağa çalışmışdır, lakin məktəbin məsul şəxs tərəfindən həmin şəxsi məktəbə daxil olmağına icazə verilməmişdir. Həmin şəxs məktəbdən çıxarkən məktəbin şagirdi olan Rəhimov Raul Bəxtiyar oğlu ilə aralarında bir mübahisə baş vermiş və kənar şəxs tərəfindən həmin Rəhimov Raula bıçaq zərbəsi yetirilmişdir. Kənar şəxs həmin vaxtı 10-cu sinifdə məktəbdə oxuyarkən valideyn ərizəsi ilə məktəbdə şagird kontingentindən çıxarılıbdır. Hadisə ilə bağlı cinayət işi açılıb. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qətli törətməkdə şübhəli bilinən 2007-ci il təvəllüdlü 27-mə saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı araşdırmalar davam etdirilir.